Ben Azerbaycan'da ikinci yalancı bir prezident tanımıram. Ki halkına bu kadar yalan danışa. Nedir mesele? Mesele yine de İlham Əliyev'dir. Bildirib ki, Azerbaycan'da yoksulluk seviyesi 49%'den 6%'e indirilib. Bu ağ yalandır ya yok? Bir günlerde Azerbaycan halkı günü 10 manattan, 5 manattan işleyir. Fəhlələr gedib 15 manattan, 20 manattan işləyirlər. Ve üstelik kommunal xərcləri gəlsək, kiraya pullarının üstüne gəlsək, aile vəziyyətlərini nəzərə alsaq, onların heç günü 1 manattan belə düşmür. Azərbaycanda bugünləri bütün kommunalları qalxızmı İlham Əliyev? Bütün ərzaqlar qalxıb Azərbaycanda. Azərbaycanda nəqliyyat sektoru yenə də qalxmaqdadır. Bütün insanlar marşruttan istifadə edirlər, metrodan istifadə edirlər. Onların da gediş haqqları qalxıb. Sən nə eləyə bilərsən? Ya sən necə deyə bilərsən ki, Azərbaycan xalqının bütünləri yoxsulluq səviyyəsi 6%-dir. Axı sən gözünün içinə kimi yalan danışırsan. Sənin bu sözündən sonra mənim həqiqətən də Siyavuş Aslan'a Allah'tan rəhmət diliyirəm. Bu tamaşasına göre ve bu sözüne göre. Həqiqətən de o sözü elə bil sırf sənin əynivə deyib. Sen ne hayasız adamsın lan. Ben çok hayasız, sırtık setler görmüştüm. Senin kimi sürtülmüşün görmemiştim. Adamda namus, vicdan, qeyrət yaxşı şeydir. Bu milləti körpələrinin pulunu mənimsəyirsiniz, əlil uşaqlarının pulunu mənimsəyirsiniz, qazilərin pulunu mənimsəyirsiniz, şəhid ailələrinin pulunu mənimsəyirsiniz, icra başçıları o yandan at oynadır, nazirlər bir yandan at oynadır, deputatlar o yandan at oynadır. Nə istəyirsiniz Azərbaycan xalqından? Nə vermisiniz bu xalqa ala bilmirsiniz? Bu qədər Azərbaycan xalqıyla oynamaq mı olar? Bu qədər Azərbaycan xalqının haqqını yemək mi olar? İlham Əliyev, ola bilər. Sənin əvvəlin yoxsul olub atan hakimiyyətə gəlməmişdən əvvəl. Ondan sonra gəlmişsiniz, atan da sən də hakimiyyəti zəbt eləmişsiniz. Və Azərbaycan xalqının puluna kişi olmuşsunuz. Və o pulların hesabına Ərəb əmirlərində, Palma adalarında qızların mülklərə sahib olub. London'da mülklərə sahib olub. Sənin London'da şəxsən 700 milyon funt sterlinq dəyərində mülkün var, mülklərin var. Və qızlarının, ev oğlunun Moskvada, Ribrovkada villalara sahibdilər. Bəs nə istəyirsiniz? Almaniyada villaya sahibsiniz, otelə sahibsiniz. İsveçrədə Sokart şirkətiniz var. Yenə də gözünüz doymur. Yenə də bu xalqa bir gün ağlamaq istəmirsiniz. Bilirsiniz niyə? Çünki harımlanmışsınız. Çünki bu xalqı görməzdən gəlirsiniz. Gecə tezi bu xalq sizi devirəcək. Siz nə qədər də bu xalqı əssəniz də, tapdalasanız da, onların haqqını yisəniz də, bir gün cavab verəcəksiniz. Mütləq cavab verəcəksiniz. Çünki bu qədər olmaz. Bu qədər Azərbaycan xalqını əzmək, tapdalamaq, haqqını əlindən almaq, konstitusiyanı təpikləmək olmaz. Qanunlar ölkədə şah olmalıdır. Şahlar qanun deyil. Amma əfsuslar olsun ki, bugünlər Azərbaycanda sənin kimi prezident qanunları özünə uyğunlaşdırıb, evladlarına uyğunlaşdırıb, məmurlarına, nazirlərinə, deputatlarına, icra başçılarına uyğunlaşdırıb. Ona görə də Azərbaycan xalqı, birləşin. Birləşin və oturun, düşünün ki, Azərbaycanın axırı bu İlham Əliyevlə hara gedir? Mən deyim sizə, Xəzər dənizinə. Birbaşa bilet alın. Çünki vaxt gələcək, Ruslar Azərbaycanı ermənilərlə işğal eləyəcək və hamınızı da Xəzər dənizinə atacaqlar. İlham Əliyevin siyasəti budur, bunu göstərir. Bu Avropadan belə görsənir. Kim necə istəyir elə də qəbul eləsin. Amma İlham Əliyevin siyasəti artıq fiyaskoya uğrayıb. Heç bir inkişafdan söhbət gedə bilməz. Ancaq xalq zərər çəkəcək bundan.
bunun inkişaf nağıllarından. Xalq isə hələ yatır. Ayıl ki, evladımın haqqını tələb eləyə biləsən. Sizinlə mən Orxan Ağayev, Hüseyin TV.